200 dirhem gümüş hardasa 600-700 gram gelir. Onu da bugün gümüşün alış-satış mezenesini təxmini 1 manattan kabul etsək 600-700 manatı olan zengin mi sayılacak? Güzel bir söz, güzel bir sual. Baxın əzizlər, Resulullah sallallahu aleyhi ve sellemin dövründe Resulullah sallallahu aleyhi ve sellemin dövründe iki esas umle deyirlər buna, iki esas tedavül vasitəsi var idi. Kızıl ve gümüş. Kızıl ve gümüş. Ve kızıl ve gümüşün de miqdarı, qiyməti her şey təyin edilir. Bugün artık gümüşün değeri düşüktü. Gümüş bir belə deyək də, bir tedavül vasitəsi deyil. Tedavül vasitəsi deyil. Bildiğimiz kimi gramı da ucuz bir şey. Ona göre dəzlər, əslində zəkat qızılla hesablanır. Bir de mal heyvanla. İmam Ebu Hanife'nin dövründe bir koyun 4 dirhem idi. Yani 4 dirhem gümüş. İndi 4 dirhemi de indi söz özümüz hesaplayayım. Ben biraz hesapta başım tez işlemir. 200 dirhemi 4'e bölende ne edilir? 50 dirhem. 50 mi? 50'ye bölürük. Da 50'ye bölürük. 50. 50'yi de bölürük. 600'ü de bölürük yine 50'ye. 12. Təxminən 12 gram belə bir 10-12 gram gümüş. Yo, 12 manat. Qoyunun qiyməti idi o vaxt. Bir qoyunun qiyməti. 12 manat bir qoyunun qiyməti idi. 40 qoyun da nə idi? Zəkata düşürdü. 12-də 40-a vuranda 400. Düzdür mü? Bu şeylərə qalanda çıxmaza düşürük. Ona görə də əzizlər. Ona görə də gümüşlə deyil, qızılla götürülür və mal heyvanla götürülür. Zamanında gümüşün qiymatı əsas tədavül vasitəsi olub. Bugün məsələn biz kağız pulla hesab edirik. O da manata çevirdik həmən. Niyə? Çünki manat tədavül vasitəsi. O gündə yardımcı tədavül vasitəsi əsasən gümüşdür. Gümüş çox işlənirdi. Bugün hamıda dollar olmur, amma hamıda manat var. O gündə hamıda qızıl olmurdu, amma hamıda gümüş var idi. Və ona görə də qızıl üstündən götürərək gümüşü də nə sayırdılar? Pul sayırdılar və zəkata mal, yəni zəkata nisab miqdarına təyin eləmişdilər. Odur ki, odur qardaşımız yazdı, 50 yazdı. Odur ki, yəni 600-700 manat gümüşün bu qiymatından hesablanmaz. Hesablanmaz. Qızılla hesablanır, gümüş də ona tabi tutulur. Zəkatı verilir ama. Gümüş 200 miskala çatdı mı, onun zəkatı verilir. Zəkatı verilir. Yəni, bir insanın 200 gram gümüşü varsa sandığında 200 gram gümüşü var, 600 gram gümüşü varsa, bax, buna diqqət edin ha. 600 gram gümüşü varsa, təbii ki 600-700 manat eləyir bu da. Ve esası ihtiyaçları da ödenipse, hiç şüphesiz bu da zekata dahildir. Biz bunu değişebilmedik.